Baxın. Baxın, suya baxın. Sudur. Baxın. Çiçəklənən, analoq olmayan ölkədə yaşayırıq. Baxın. Vəziyyətimiz budur yani. Bax, budur bizim vəziyyətimiz. Ölümdən... Bu hər yağışda olur, eləmi? Hər yağışda, hər yağışda. Yağış yağdı mı, bütün quruntuları gəlib dolur evimizin altına. Nə qədər ərzə yazmaq olar? Nə qədər imdat gözləmək olar? Biz də bu ölkənin vətəndaşıyıq, hə? Savuncunun bir qrup sakini qəsəbədə kanalizasiya sisteminin olmaması və yolların bərbad vəziyyətdə olmasına qarşı etirazlarını bildiriblər. Onların sözlərinə görə, kanalizasiya sistemi yoxdur deyə yollara və evlərə yığılan su onların yaşayışını çətinləşdirir. Yaranan ifunət qoxusu və rütubət onların sağlamlığına ziyan vurur, uşaqlar və yaşlılar xəstələnir. Buna görə də onlar aidiyyəti qurumlardan qəsəbənin kanalizasiya problemini həll etməyə xahiş ediblər. Bu palçıqdan nə özümüz, nə evlatlarımız harasa gedib gəlmək üçün həmişə əziyyət çəkmişik. İndi eşidirəm, siz deyirsəniz ki, asfalt örtüyü çəkilmək üzrədir. Ancaq bəyəxlərim xanım da dedi, mən də təkrarən deyirəm, yəqin ki, o kanalizasiya olmasa mümkün deyil. Birinci növbədə kanalizasiya çəkilərdi, cəmaat bax bu ortalıqda bu qurun suları yığırlardı. Ondan sonra da biz kim istəməz ki, yolu asfalt olsun. Bakı şəhərinin mərkəzində bax belə bir yerdə yaşamaq vallahi acınacaqlıdır indi. Biz də istəyərdik ki, bizim sözümüz aidiyyəti qurumlara çatdırılsın. Pis vəziyyətdə yaşayırıq. Bundan artıq da bizim nə yaxşı yaşayışımız var, nə suyumuz düzəməlli gəlir, nə kanalizasiyamız var. Bu günə kimi bax, bu məsələ ilə bağlı ümumi olaraq harasa bir məlumat vermişsiniz ki? Çox yerlərə məlumat vermişik, baxan yoxdur, bizim sözümüzü eşidən yoxdur. Evlərimizin sənəti yoxdur, aydın məsələdir. Amma nə yollarımız yoldur, nə kanalizasiyamız var, nə suyumuz düzəməlli gəlir. Sakinlər deyir ki, onların evlərinin və küçələrin nömrələri yoxdur deyə əraziyə təcili yardım maşınlarının gəlməyində də ciddi problemlər yaşanır. Əhali prezidentin sosial rifaha görə ayırdığı pullardan Sabuncu qəsəbəsinin yollarına və kanalizasiya sisteminə istifadə olunmasını tələb edib. Bütün otaqlarımız dolu, suyun içindəcək, nəyəmdə yaşayırıq. Bax, bu gündə yaşayırıq, bütün qılçalarımız reumatizmə tapıb. Neçə vaxtdır belədir? Dəyə, çoxdan, 5 il, prezidentimiz vaxt sudur. Prezidentimiz bu pulu ayırıbsa, bu suların içində nəyə yaşayırıq? 3 dənə oğul böyütmüşəm, əsker yola salırıq. Bu boyda da pul... Ayrı, prezidentimiz sağ olsun. Niyə bunlar nə iş görür bilmirik. Yalandan gətirirlər, bir dənə su çəkirlər, suyumuz var idi. Bax, bu suda, bu neymişdikdə biz yaşayırıq. Kanalizasiya sistemi lazımdır. Vəsəs bizə kanalizasiya. Sudan da qabaq, hamıdan qabaq kanalizasiya. Çünki surun içində qırılmışıq. Adı nədir? Hüseynin adı sözdə Əmir Bağırovdur. Lövhələr yoxdur, evlərdə nömrə yoxdur. Çox əziyyət çəkirik. Bayaq dedim mən, skoru pomoş çağıranına, ünvan yoxdur, deyir, ünvan hara gələrdir. Əmniyyət komitəsinə mən ərizə yazmışam ki, bizə lövhə vurulsun, evlərə nömrə vurulsun. Mazən gəlib deyir, sizdə Əmir Bağırov neçədir? Əmir Bağırov neçə olsaydı, mən niyə ərizə yazırdım ki? Yoxdur ki, yazmışam ki, köməkli yer, də bizə. Bütün rayonlarda asfaltdır, qazdır, ışıqdır, sudur, hamısı abadlaşıb. Amma biz şəhərdə yaşaya-yaşaya, bizim kanalizasiyamız yox, sağ olsun, suyumuzu çəkib. Qazımızı verib, ışığımızı verib. İndi xahiş deyirik, bizim kanalizasiyamızı çəksinlər. Bütün bizim uşaqlar dərsə gedir, limana batır, gölə batır, nə bilim, evlərin altına, suyun hamısı evlərin altına gedir. Biz xahiş deyirik, yuxarı təşkilatlardan, bu qurumlardan, buna baxan təşkilatdan bizim kanalizasiyamızı çəksin, bizim uşaqlarımız da qoy təmiz dərsə geçsin gəlsin. Sonda xatırladaq ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.